أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم. De ki, Allah yanında ceza itibarıyla bundan daha pisini size haber verim mi? Bu Allah'ın lənətlədiyi, ona qəzəbləndiyi, özlərini də meymunlara və donuzlara döndərdiyi şəxslər və tağuta ibadət edənlərdir. Onlar axirətdə yeri daha pis olan və doğru yoldan daha çox azanlardır.